Təyəmmüm qılışlıqda sizdən çıxıb qoyan bolsa, təharat qıladigan yerə oxşab yeyində şimərlədi. Nəcələ qoldu. Təharat xanada hacətdən keyin pakizə olub qağaz bilan yəni kessəy bilan pakizə olub çıxqandan keyin bir pakizə tuprağı alasız. Taşam bolaradı, yer cinsidən buluş gerek. Rasa o narsalar bulmasa, özünüzü namazlı kimizi mana şunga yapışken çayını qas kıldım deyip durup şunda hem təyəmmüm qılsız bolaradı. Şu bir tek taşta yuğup tap taza kılıp girip koygan basayız, məşk kitap yokşatır. Təyəmmüm qılışlıqda niyet kıldım, şu tuprağı bulan pak bolub, namaz okuşlıqda deyisiz de, bir madde ikele kolda uğrasız. Kendi hiç üşüp durası götürür. Kutlu çenge çıkıp yapışken yokuşak. Kendi ikere koliz bilen taharatta yüzde yuvuladiyon caylarını işgaysız. Yakşılıp bir an cayını kaldırmazlar. Bu bittesi oldu. Bitte ferzi adab oldu. İkinci ferzi yine bir madde uğrasız da oyun kolizge çap kolizi sürtüysiz. Avval kendi çap kolizge oyun kolizi sürtüysiz. Şu çıganağı geçe. Şu caylarına yetib qalsa bu oldu. Mənə şimdən fərzi adab olardı. Namazlı niyyəti, pakizə yer cinsi, bir mətdə qol duruşu yüzgə sürtüş üçün, yenə bir mətdə qol duruşu qolga sürtüş üçün. Bundan ki, yenə bir mətdə qol durub durub, iki ələ qol izi bir-bir geçində işqəb qoyuşuz, bu müstəxəb. Şunu da qılıb təyəmmüm qılın aradı. Şu təyəmmüm bilən, bittə təyəmmüm bilən neçə vaxt bu səyəm namazlarınızı, ibadətlərinizi qılarasız. Namazga deyib təyəmmüm qısayız, Quran oxusayız, zikir qısayız, başqa ibadətlərə gəyəm, caiz bolar.